İngilis nə öyrənmək istəyirsiniz, amma vaxtın azlığından əziyyət çəkirsiniz? O zaman bu videonu dinləyin. Əslində bizim nə qədər çox vaxtımızın olduğunu Birəcəsiniz yoldaşlar. Mənimlə hal-hazırda self-study paketləri ilə işləyən yüzlərlə tələbələrdən biri, yaşı 42 yaş, bir sahibkardır. Təxmini 1 aydır ki, mənimlə bu paket sistemi ilə işləməyə başlayıb və mən adətən hər dərs bitəndən sonra bir 10 dəqiqə, 15 dəqiqə də olsa, dərsin təsiratları barədə həmin şəxsin özü ilə video zənglə danışıram. Və həmin o sahibkar dostumuz bilisiz məndə də de idi. Dedi Orxan müəllim, həqiqətən də illərdir məsif vaxtın yoxluğundan əziyyət çəkdimi düşünürdüm və məs buna görə ingilis dilini öyrənirdim. Amma ingilis dilini bilməmək də mənə öz biznesimdə nə qədər ziyan verirdi, bilirsəniz? Amma birisi nə dedi, yollaşlar dedi ki, Orxan müəllim, öncələr sizə qulaq asırdım. Deyirdiniz ki, bacardığınız qədər vaxtınızı səmərəli istifadə edin və ingilis dilini yolda, gəzəndə, yeyəndə, uzananda, fasilədə falan dilləyin. Bunun necə ola biləcəyini özümə bir şübhəli gəlirdi mənə. Amma hal-hazırda bu proqramla işləyirəm, doğrudan da görürəm ki, nə az da çox gün ərzində 3 saat mən ingiliscə vaxt ayıra bilirəm. 3 saat yola çıxarlar. Baxın, peşəniz nə olmasından asılı olmayaraq, mən başa düşürəm ki, bu günləri bizim hər insan olaraq qayğılarımız vardır. İstər tələbə olun, istər mühəndis olun, istər həkim olun, istər elə sahibkar olun. Hamiya da 24 saat ədalətli şəkildə verilmişdir və bunun yatmağını çıxsaq, yeməyini çıxsaq, işimizə çıxsaq, əksər anlarda insanların doğudan da yerdə qalan heç bir vaxtı olmur. Amma burada artıq iki seçimimiz var bizim vaxtım yoxdur. Mən birdəfəli ingilis öyrənməyə üstünə xətcəkimmi, yoxsa doğrudanmı vaxtım yoxdur? Bunu araşdırıb və doğru cavab tapıb yenə ingilis öyrənməyə davam edim. Və biz gündəlik xərclədiyimiz vaxtımızı diqqətli şəkildə bir nəzərdən keçirsək, görərik ki, bax, yolda xərclədiyimiz, bax, maşında və ya taktiki avtobusda. Ən azı gündə 1 saat, bəzən də hətta 2 saat. Dilən Bir digər yoldaşlar haşiyəyə çıxım deyim ki, mənimlə paket istəmə işdəm yolda. Çox halda məndə mən artıq işdən evə gedəndə, tıxaca düşəndə heç də kəfin pozulmur. Əksinə deyir vaxt qazanıram ki, ingilisini biraz daha çox öyrətdim. Gösər bir şey dəiqətən. Yəni artıq stress çəkmir insan. Öncələr tıxacdan stress, nə vaxt çatacam falan filan indi ingilis də işləmək onun üçün əlində yaxşı bir necə deyirlər bəhanə və ya da ki səbəbdir. Aydındı mı? Baxın yolu nəzərə alaq. Hər birimiz işlə istəyərkən gün ortaq bir saatlıq nə ha fəsiləmiz olur. Siz hər tezləndən bir yarım saat tez duraraq axşam bir 1 saat parkda gəzəcəksiniz, nə bilim, evdə oturacaqsınız ümiyyətlə bir 30 dəqiqə, 40 dəqiqə ordan oğurlasaq yaxşı mənadır, ola bilər 3 saat edir bu gün də. Və 3 saati self-study ilə. Yalnızca qulağınıza ingiliscəni qoy dinləsəniz 3 saat. Mən demirəm bu məhz 3 saat olmalıdır. Bəzən sizdə olsuz 2 saat olsun, olsun 1 saat yarım olsun. Mümkün deyil ki, 1 saat yarım siz əldə edə bilməsiniz. 1 saat yarımla işləsəniz 1 ay tamamında 45 saatdır. 10 ay tamamında 450 saatdır. 1 ilin tamamında isə 500 saatdan çoxdur. Kim birinci şkalasına baxın, təxminən 500-600 saat bizə bəs edir ki, o dildə normal dililik başa düşəsiniz və həmçinin də ünsiyyət qurasınız. Bax, yəni necə deyirlər, önəmsəmədiyimiz zamanlar var. Önəmsəmədiyimiz zamanlardır bunlar. Ki yəni doğru istifadə etsək, səmərəli istifadə etsək, və salam ingiliscə də hazırdır. Bir də düşünün bu gündəki saatı olsan o olacaq. Onu yoldaşlar hər dəfə mənim vaxtım yoxdur deyəndə, doğrudan da bir oturun sakitcə özünüzdə bir 20 dəqiqə vaxt ayırın. Gündəlik keçirdiyiniz o zamana baxın. Doğrudanmı vaxtınız yoxdur, yoxsa vaxtınızın olmadığınıza özünüzü inandırmısınız? Və əmin olun ki 99% hallarda əslində vaxtınızın olduğunu, lakin o vaxtdan səmərəli şəkildə istifadə itmadınızın şahid olacağıqız. Yeri gəlmişdən bunu gəy dedim ki, sən ənənəvi sürətdə dil öyrənmək istəyirsənsə, təbii ki bu günlərdə kurslara müraciət etməlisən. Bəli, burada vaxt azlığından şikayət edə bilərsən. Niyə? Çünki kursda fix vaxtlarda olur. Məsələn, birinci gün saat 7-də. Çatarsan, çatmırsan, yorğun olsan, bilmirsən. Düzdür mü? Mən isə sənə deyirəm ki, işdən, hətta o kursa gedərkən yolda keçirdiyin vaxtda dinləmə edə bilərsən işdən evə gedərkən dinləmə eləyə bilər. Yəni görürsünüz nə qədər səmərəli vaxtımız olacaq bizim dostlar. Sadəcə bunu yoxlayın. Kim də istəsə mən o bax bu vaxtları səmərəli keçirməyi üçün onlara bir self-study paketi verərəm. Ondan sonra bir də dəyərləndirər öz vaxtlarını və baxarlar ki, əslində neçə illərdir sən demə nələri itirmişlər. Hərımıza olur. Self-study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.